Xoş gördük sizləri. Xırdalan şəhərində avtobus dayanacağına çox yaxın məsafədə. Bax bu gördüyünüz həyətinə rahat 2 dənə, 3 dənə maşın rahat girir. Bax bu boyda genişliyində həyət evi bu qiymətə, qiyməti qeyd edirəm elə əvvəlcədən. Cəmi 33.500 manata təklif olunur. Gəlin keçək evin iç təqdimatı ilə tanış olaq. Girişdən sağda sanuzel, tam təmirli, aksesuarla təchiz olunur. Evin əsas girişində də bax belə mətbəx mebeli, mətbəxi quraşdırılıb. Bu otaqlardan biridir. Tam təmirlidir. Hər iki otağın ikisi də. İstər yaşamaq üçün, istərsə də alıb kirayə vermək üçün tam ideal vəziyyətdə, pəncərəsinin qarşısı bax görürsünüz də açıqdır. Rahat 300-350 manata bu evi kirayə verə bilərsiniz. Belə, evimiz bu qədər. Əlavə edilən suallar olsa, buyurub zəng edə bilərsiniz. Kanala abunə olun, bildirimləri açın, WhatsApp qeydiyyatından da keçin ki, təcili dayanan ucuz evlər elə orada da çıxır. Elə oradan da satılır ha. Təşəkkürlər.